Salam, hər vaxtınız xeyir olsun. Bu videoda güvənin nəşri olan 9-cu buraxılış imtahanına hazırlıq test kitabçasından səhifə 118-də olan tapşırıqların izahını verəcəm. Mövzumuz adi və onluq kəsrlər mövzudur. 33-cü tapşırıqda deyir 70-in 8də 5 hissəsini tapın. Ədədin hissəsini tapanda ədəd hissə göstərən kəsrə vurulur. 72-ni 8də 5-ə vururam. 8 ilə 72 8-ə ixtisar gedir. 19. 9-u 5-ə vuranda 45. Doğru cavab A variantı. 34-də 5-də 2 hissəsi 80-18 olan ədəd. Hissəsinə görə ədədi tapanda ədədi hissə göstərən kəsrə bölürük. 5-də 2-yə bölürük. Bölməni vurma ilə əvəz edib kəsrin sürt məxrəcinin yerini dəyişirik. 2 ilə 18 ixtisar gedir 1-9. 9-u 5-ə vuranda 45. Doğru cavab D variantı. Növbəti 35-də o 3-də 2 hissəsi 36 olan ədəd. Yenə də hissəsinə görə ədədi tapanda, ədədi hissə göstərən kəsrə bölürük. Yəni ədədi hissə göstərən kəsrin tərsinə vururuq. 2 ilə 36 ixtisar gedir 2-yə 1, 18. 18-i 3-ə vuranda 54. Doğru cavab D variantı. 36-da 5/3 hissəsi 60 olan ədədin 1/4 hissəsini tapın deyir. Əvvəlcə hissəsinə görə ədədi tapacayan, yəni 5/3 hissəsi 60 olan ədədi tapaq. Bunun üçün 60-ı bölürük 5-də 3-ə. Yəni 60-ı vururuq 3-də 5-ə. Olur 3-lə 60 ixtisar gedir, 1 20. 20-ni 5-ə vuran da 100. İndi həmin ədədin, həmin ədəd hansı oldu? 100. 100-ün 4-də bir hissəsini tapırıq. Yəni 100-ü 4-də birə vururuq. 4-lə 100 ixtisar gedir, qalır 25. Doğru cavab D variantı. 37-də 10. 11-də 3 hissəsi 18 olan ədədi tapın. Hissəsinə görə ədədi tapmaq üçün ədədi bölürük hissə göstərən kəsrə. Yəni ədədi vururuq bu kəsrin tərsininə. 3-nə 18-i ixtisar edir. 1 6. 6-nı 11-ə vurduqda 66. Doğru cavab B variantı. Növbəti 38-ci tapşırığa baxaq. 38-ci tapşırıqda Deməli, sürətdə verib 9də 2 + 1, məxrəcə 9də 2 - 1 + 4. Sürəti əvvəlcə ortaq məxrəcə gətirirəm. 9 ilə 3-ə ortaq məxrəc 9dur. 9-u 9-a böləndə tamamlayıcı vuruq 1, 9-u 3-ə böləndə tamamlayıcı vuruq 3. 2-ni 1-ə vururam, 2 + 1-i 3-ə vururam 3. Məxrəcdə də 9 ilə 3-ə yenə ortaq məxrəc 9dur. 9-u 9-a böləndə tamamlayıcı vuruq 1, 9-u 3-ə böləndə tamamlayıcı vuruq 3. 1 2-yə vururam 2, 1 3-ə vururam 3 + 4. Bərabərdir. Sürətdə nə qaldı? 9-da 2^3 5. Məxrəcdə 9-da 2-dən 3 çıxanda -1. + 4. Bax uşaqlar, bu kəsrlərin hər biri həm sürətdə, həm məxrəcdə 9 məxrəcəli. Bunları bir-birindən ixtisar edə bilərik. Çünki bu belə deməkdir də 9-da 5 + 9-da 1, elə? Bunu elə 9-da 5 vur -1d 9 yazanda fikr verim bu 9la ixtisar gedir. Yəni bu qədər uzun bir hissəni yazmağa ehtiyac yoxdur. Elə birbaşa biz onu yuxarıda ixtisar eləyib yaza bilərik. Valis ilə, yəni bu qədər uzun yazmaq deyicəkdi. Elə dedik ki, 9 var ixtisar getdi. Nə qaldı? -5. Məxrəzdə mənfi, sürətdə 5 elədi -5. +4. -5-ün üstünə 4 gələndə eləyir -1. Doğru cavab A variantı. Baxaq 39a 39-da ifadəsinin qiymətini tapın deyir. Nə verib? Sürətdə 1/3 + 2/3d 1 - 1/3/2. Deməli 1/2-i 3-ə böləndə bax biz bu 2-ni, bu 2-ni elə məxrəcə salıb bunu 1/6 olaraq yaza bilərik. Qrafsa bir də göstərəm. Bu nə deməkdir? 1/2 bölünsü deməkdir. Də. Bu da 1/2 vur bölməni vurma ilə əvəz edirəm. İkinci kəsrin sürət məxrəcin yerini dəyişirəm. 2-ci övranda 1/6. Gördüyünüz kimi, deməli 1/2 bölünsü 3, 1/6-a bərabərdir. Elə mən də elə birbaşa bunu 1/6 olaraq yazdım. Üstə gəl. Sonra bu 3 qalxır sürətə. 2-ni 3-ə vuranda olur 6. Bunu da qıraxta izah edim. 2 böl 1/3 2 vur 1/3-ün surət məxrəcinə uyğun dəyişəndə 3 deməkdir. Bu da el -el -el 6 yəni, elə 6. Görürsüz? Yəni bir belə bu hissələri yazmağa ehtiyac yoxdur da elə birbaşa bax bu 3-də düşür məxrəcə olur çıx 2-ni 3-ə vuranda 6/1. 6/1-dən 6/1-i çıxanda 0 cavab qalır. 6. Doğru cavab A variantı. Yani Növbəti 40-a baxaq. 40-cı tapşırıqda da Deməli, 5/3 böl 5/4 böl 8/7 böl 14/3 verilə. Burada 5/3 bölməni vurma ilə əvəz edir. Bu kəsrin surət məxrəcin yerini dəyişirəm, olur 4/5. -də Vurulsun, yenə bunu vurma ilə əvəz edir. Bu kəsrin surət məxrəcin yerini dəyişirəm, olur 7/8. -də Onu da vurma ilə əvəz edib, bu kəsrün sürət məxrəcin yerini dəyişirəm. 3/14 -də kimi yazıram və ixtisarlara baxıram. 5-lə 5 ixtisar gedir. 4-lə 8-i 4, 4 ixtisalıyıram. Burada 1, burada 2 qalır. 3-lə 3 ixtisar gedir. 7-ni də 14. Burada 1 qalır, burada 2. 2-ni -iki 2-yə vuranda nəticə eləyir 4. Doğru cavab C variantı. Növbəti 41-ə baxanda, ifadənin qiymətini tapın. Elə burdan yazıram ardını. 4 çıxılsın 1 tam 1/3-ü düzgün olmayan kəsrə çevirirəm. Məxrəc olduğu kimi qalır. Məxrəci tama vurub, 3-ü 1-ə vurub 3, üstə sürəti gəlirəm 4. Nə sürətdə yazıram. Vur 2. Vurulsun 1/2. Bu da bərabərdir. 4 - 3də 4-ü 2-yə vurub sürətdə yazıram 8 vur 1/2. Sonra 4-dən 3də 8-i çıxıram. Aşağıını silim. 4-dən 3/8-i çıxıram. Ortak məxrəcimiz 3-dür. 3-ü 4-ə vurduqda 12, 12-dən 8-i çıxanda 4. Sürətdə yazıram, 1/2-ə vururuq. 2 ilə 4 ixtisar gedir. 1 2. Cavab qalır 3/2. Doğru cavab A variantı. Növbəti 42-dən burdan yazaq 3 tam 12/5 - 9/2 - burada 2 tam 6/1-i çevirirəm düzgün olmayan kəsrə 6 da 6-nın 12 üstünə 1 gələndə 13 bərabərdir 3 tam 12-də 5-i də çevirirəm qarışıq kəsrə olur nə 12-də 3-ü 12-yə böləndə 36 üstünə 5 gələndə 41 çıxılsın 9-a 2-dən 6-da 13-ü çıxıram ortaq məxrəc nədir 18-dir də, də bulara 18-i 9-a böləndə 2 18-i 6-ya böləndə 3 2-ni qvrunda 4, 2-ni e, 3-ü 13-ə vuranda 39. Elədir demə? 12də 41 - 18də 4dən 19 çıxanda -35 eləyir. O mənfi qəsitdəki çıxmanı üstə gələ çevirir. İndi 12 ilə 18-in ortaq məxrəci 36. 36-nı 12-yə böləndə 3, 36-nı 18-ə böləndə 2. 41-i 3-ə vururam 123 üstəgə 35-i 2-yə vururam 70. 193 sürətdə qalır, 36-da məxrəcdə. Bunları təbii ki, çevirirəm qarışıq kəsrə. 193-ü 36-ya bölürəm. 5 dəfə düşür. 5 * 36-yı vurduqda 180 eləyir də. Edir, sürətdə də 193-dən 180 -də çıxanda 13. Bu şəkildə 5 tam 36-da 13 Doğru cavab B variantı. Növbəti 43-ü yazaq. Buranı silim elə qarşısına yazım. Bərabərdir. Bax burada bu 4 düşür məxrəcə. 4-ü 5-ə vuran da 20-də 3 olur bu kəsir üstəgə bu 5 də qalxır sürətə. 4 məxrəcdə qalır. 5 də 3-ə vuranda 15 olur. İndi 20 ilə 4-ə ortaq məxrəc 20. 20-ni 20-yə böləndə 1, 20-ni 4-ə böləndə 5. 3-ü 1-ə vururam, 3. 15-i 5-ə vururam, 75. Bu da elə yer 20-də 78. 78-i də 20-yə ixtisar edəsəm 10 burada qalır, 39 burada qalır. 39-u 10-a böləndə 3 tam onda 9. Doğru cavab olur B variantı. Növbəti 44-dən. 1. Üç 3 tam 1/3-ü qarışıq kəsrə çevirirəm. 3/3 daha doğrusu qarışıq kəsri düzgün olmayan kəsrə çevirirəm. 3-ü üç 3-ə vuran da kəsrin məxrəcini tamam vururam. 9 üstünə sürəti gəlirəm 10. Bölünsün. Mörtəzənin içərisini ortaq məxrəc gətirirəm 3 ilə 2-yə 6. 6-nı 3-ə böləndə 2 üstəgəl 6-nı 2-yə bölürəm 3. üstəgəl 3 - 1/2. İndi oldu nə? 3/10 böl 6/5 mötəzənə üçün hesabladım. İndi 3/10 bölməni vurma ilə əvəz edir. Burda kəsrüstə məxəcin yerini dəyişirəm. Üstə gəl 3, çıxılsın 1/2. Burda ixtisarlara baxaq. 5 ilə 10. 1 2 5-i ixtisarladım. 3 ilə 6, 3-ü ixtisarlayiram. 1 2. 2-nin kəskdəki gələndə 2-nin 2-yə vuranı da vurmadara. Elədi 4 + 3 3/2. 4-ün üçgəlinə 7 eləyir. 7 - 3/2 = Cavabı kəsr ilə veriblər? Yox, onluq kəsr ilə. Bu 2/1 elə 0.5 deməkdir. 7-dən 0.5 çıxanda qalır 6.5. Doğru cavab D variantı. Baxaq indi 45-ci tapşırıqına. 45-ci tapşırıqda da ifadənin qiymətini tapın deyir. Deməli bu 2/3 bölünsün tam 6-da 1 qarışıq kəsr düzgün olmayan kəsrə çevirirəm. 6-da 6-nın kəvəndi 12, üstünə 1 gələndə 13. -2-də 1 vur 4. İndi 2-də 13 bölməni vurma ilə əvəz edirəm. Burada sürət məxrəcin yerini dəyişirəm. Aha, sonra 2 ilə 6 ixtisar gedir 2-yə. 1 qalır, 3 qalır. 13-lər də ixtisar gedir, elə 1 qalır. 3-dən 2-də 1 çıxanda 3-dən 1/3 çıxanda 2-də 1, 1 0.5 deməkdir. 3-dən 0.5 çıxanda qalıq 2.5. Vurulsun 4. 2.5 də 4-ə vuranda cavab olur 10. Doğru cavab B variantı. Növbəti 46. 46-nı da buradan yazaq adını. Deməli, deyək ki, bu, bərabərdir. 2-də 2 tam 1 - çıxılsın 1 tam 1/3. Vaq bu tam hissələri çıxa bilərik. 2-dən 1-i çıxanda qalıb 1. 2-dən 1-i çıxıram, tam hissə 1. İndi kəsrləri ortaq məxrəcə gətirirəm. 1/2 - 1/3-də elə belə ki, 2 ilə 3 ortaq məxrəc 6. 6-nı 2-yə böləndə burada tamamlayıcı vuruğu 3, 6-nı 3-ə böləndə burada tamamlayıcı vuruq 2. 3-ü 1-ə vuran da 3, üç, 3-dən 1-i 2-nin 1-ə vuran da 2. 3-dən 2-ni çıxanda qaldı 1. Vurusu 7/12. Müxtəzəni sinə hesabladıq 1 tamlıqda 1 qaldı. 1 tamlıqda 1-i çevirirəm qarışıq kəsrə. 6-nı 1-ə buranda 6 üstünə 1 gəldiyi yedi. 7. Vurulsun 7 də 12. 7-lər ixtiyar gedir, 6 ilə 12 də 6 ixtiyar gedir. 1 2. Cavab qalır 2. Doğru cavab E variantı. 47-yə baxsaq, 47-də isə deyilir ki, ədəd oxunda göstərilmiş A və B nöqtələrinə uyğun gələn ədədlərin cəmini tapın. Görək A və B-yə hansı nöqtə uyğun gəlir? neçə hissəyə bölünüb? 1, elədir ki, 2 ilə 3-ün arası 1, 2 nənə hissəyə bölünüb. Hər ara 2 hissəyə bölünüb də. Bu arada da elədir ki, hər aramız vahiddir. Vahid də 1, 2, 3 bərabər hissəyə bölünüb də. Elə? Deməli, bura 3-də 1 Bura 3/2, bura 1 olan 3/3-dür. Bu 1 tam 1/3, 1 tam 2/3. Bu eləyə nə? 2 tam 1/3. A nədir bəs? Bu -1/3, bu da -2/3-dür. A oldu deməli -2/3, B oldu 2 tam 1/3. Bunu necə tapdıq? Bir də təşəhhül edim. Bax, baxırıq vahid olan arıya. Neçə bərabər hissəyə bölünübdü? 1 2 3 bərabər hissəyə bölünürdü. Deməli məxrəcdə 3 olacaq. Bu olacaq 0, bu olacaq 1/3, bu olacaq 2/3, bu olacaq 3/3. 3/3-ümüz üç. elə 1 deməkdə. Ona görə bura 1 bir yazılıbdı. 1-dən sonra davam eləyir. Bu 1 tam 1/3, bu 1 tam 2/3, bu 2 olan yerdə 1 tam 3/3. 3/3-ümüz 1 deməkdə. O 1 də gəlir bu üstünə elə olur 2 burəki yazılıbdı. Bu şəkildə kəsrin məxrəcini müəyyən eləy bilərsiz. İndi a + b cəmini tapdıq də ilə -3/2 + 2 tam 1/3. -3/2 + bunu da çevirirəm düzgün olmayan kəsrə. 3/7. Onu necə 3/5. 3/5 1 tam 3/2 deməkdir. Yəni C variantı. Növbəti 48-ci tapşırıqda deyilir: "Altda bir kəsrni onluq ədədə, onluq kəsr şəklində yazın." Onluq kəsrə çevirmək üçün kəsr sürətini bölürlər məxrəci ilə. 1-in içində 6 yoxdur. 0, 0 atırıq. 0 tamatdığını görürəm. Bura 1 0 atıram. Onun içində 6 1 dəfə. 1 6-ya vuranda 6. Ondan 6-nı çıxırıq 4. Və 0 atırıq. 40-ın içində 6 6 dəfə. 6-nı 6-ya vuranda 36. Çıxırıq 4. Yenə 0 atırıb, yenə 40-ın içində 6, 6 dəfə vuranda 36, çıxırıq 4. Və gördüyünüz kimi bu şəkildə davam elədiyinə görə 6-lar dövr edir. Və bu da bərabər olur 0,1 dövrdə 6. Dövr eləyən 6 olduğuna görə 6-nı mötərizədə yazırıq. Doğru cavab olur A variantı. Belə uşaqlar səhifə 118-də olan tapşırıqların izahını yeniləşdirdik. Bu videomuz da bu qədər. Sağ olun.